çalış mahnılarının da bir ayrı dadı, ləzzəti var ha. Balaca qızlar da ki, maşallah, öz xalqlarının mədəniyyətini göstərmək üçün əllərindən gələni elədilər. Biraz əvvəl mən sizi izlədim. Çox şirin bir diliniz var. Bu amma Azərbaycan türkçəsində deyil. Talışçadır bu. Bəli. Talışça. Bəli. Sizə bax hansısa bir tədbirə gedəndə, deyək ki, Azərbaycan hansısa bir guşəsinə getmisiniz. Sizə deyirlərmi ki, Azərbaycanca oxuyun, talışça oxumayın. Onda siz oxuya bilirsiniz? Demirlərsiz. Belə daha gözəldir deyirsiniz. Bəli. Əvəz sor nə deməkdir? Yaz fəsli, yeni il. Yeni il, yaz fəsli. Yaz fəsli. Sizin, bax bu qrupun adı da Əvəsor gedir. Bəli. Kakalos kəndində həmən bu Əvəsor folklor ansamblı fəaliyyət görsədir. 1985-ci ildən bu yana, deyəcəksiniz ki, 1985-ci ildən bu yana bu uşaqlar böyümür, belə bu boyda qalıblar. 1985-ci ildən ilk oynayanlar indi hardadılar? İndi onlar... Çoxu ailə qurub, sonra başqa ölkələrdə indi yaşayırlar, orada da eləsi var, davam etdirir. İndi bəzilərinin övladları burada iştirak edirlər, onların həvəsi də bunları da keçir. Hörmətli tamaşaçılar, Astarada Kakalos kəndində Əvəsor folklor ansamblında görürsünüz 12-13 yaşında uşaqlar. Bunlar hamısı qızlardan ibarət bir qrupdur. Allah bunları saxlasın, min olun, min budaq olun, siz də o sizi... Sizə estafet qoyub gedənlər var, ha? Hansı ki ana olublar, ailə qurublar, nə bilim hansısa ölkələrə köçüb gediblər durnalar kimi. Siz də böyüyüb boya başa çatasınız, sizin də özünüzün tələbələri olsun.